Koronavirus pandemiyası ilə bağlı Azərbaycanda tətbiq edilən xüsusi karantin rejimindən əvvəl ölkəmizə gələrək geri dönə bilməyən Gürcüstan vətəndaşları növbəti dəfə ölkələrinə təxliyə olunublar. 34 nəfər bugün günorta saatlarında Gürcüstanın Gəncədəki konsulluğundan xüsusi avtobusla yola salınıb. Onlar əsasən yaxın qohumları Azərbaycanda yaşayan və bunun üçün qərb bölgəsinin şəhər və rayonlarında olan şəxslər olublar. Bolnis rayonunun Arxılı kəndindən gəlmişdim. Mən Göygöy şəhərində yaşayırdım. Artıq öz vətənimə qayıdıram. Mən Gürcüstandan qonaq gəlmişəm qızımın evində. Fevral ayında gəlmişəm 15-ində. Sonra da qaldım bu epidemiyaya görə qalmışam buralarda. Sağ olsun, sağ konsuloya dedim. İndi də məni yola salırlar.